Əziz xanımlar və cənablar, bugün biz doğrudan da çox əlamətdar və gözəl bir məclisə toplaşmışıq və çox sevinclə bildiririk ki, bugünkü bizim baş qəhrəmanımız, tanınmış, çox sevimli bəstəkarımız, Respublikanın əməkdar incəsənət xadimi, prezident təqaüdçüsü Elzə xanım İbrahimovadır. Artıq neçə illərdir ki, 50 ilə yaxındır ki, Elzə xanımın mahnıları bizlərlə yaşayır. Bütün bir nəsillər, bax, bu mahnılarla böyüyüblər, bu mahnılar üzərində tərbiyə alıblar. Elzə xanımın özün zəngin dünyası, iş dünyası bu mahnılara hopub. Və nəinki özünün, öz dövrünün ən gözəl təmsilçisi olub. Və əgər biz onun yaradıcılıq yoluna nəzər salsaq, görərik ki, Elzə xanımın bir bəstəkar kimi yetişməsində həm taleyin, həm də onun qarşısına çıxartdığı insanların çox böyük rolu olur. Elzə İbrahimova Azərbaycan səfalı bir güşəsində, Hacı Qabulda anadan olub. Və onun valideynləri sırasında, yəni onun nənəsinin çox gözəl səsi olub, musiqi istedadı olub, görünür elə o köklər Elzə xanıma da sirayət edib. Daha sonra Elzə xanımın çox üzə çarpan musiqi istedadı, ona valideynlərini, onu musiqi məktəbinə qoymağa vadar edir və əlbəttə bu çox düzgün bir seçim olub. Əvvəlcə 8 nömrəli musiqi məktəbində təhsil alıb, sonra Asif Zeynalı adına hazır ki, musiqi kollecində təhsilini davam etdirib və orada piyanoçu kimi puxtələşib. Bizim çox tanınmış ixtisasçılarımızdan biri Boris Yırmalayev onun bəstəkarlıq istedadını görüb, öz tələbəsini məhz bəstəkarlıq üzrə davam etdirməyi tövsiyə edib. Və sonraki dönəmdə Elzə xanım özü də bunu dəfələrlə müsahibələrdə qeyd edib. Onun dahi bəstəkar Qara Qarayev ilə görüşməsi bir dönüş anına çevrilib. Elzə xanım 1958-ci ildə Bakı Musiqi Akademiyasına, o dövrdə Azərbaycan Dövlət Konservatoriyasına daxil olub. Bir il bizim böyük üstadımız, böyük bəstəkarımız Cövdət Hacıyevdən dərs alıb. Sonra isə Qara Qarayevin sinifinə keçib və Qara müəllimin doğrudan da çox qiymət verdiyi tələbələrindən biri olub. Elzə xanım özü həmişə müsahibələrində onu qeyd edir ki, onun bir sıra əsərlərinin yaranmasında, onun akademik janrda işləməsində Qara müəllimin çox böyük əməyi olub, zəhməti olub və onun diplom işi olan Fortepiano ilə orkestr üçün konserti yüksək qiymətləndirilmişdi. Beləliklə, Elzə İbrahimova tam peşəkar təhsil görmüş, gözəl müəllimlər görmüş bir bəstəkar olub. Lakin biz onun yaradıcılığına baxanda, əlbəttə, bizim üçün o ilk növbədə gözəl mahnılar müəllifidir. 1969-cu ildə Elzə xanımın çox yaxşı yadındadır. Çünki həmin il Şövkət Ələkbərova onun ilk mahnısını, yalan deyil mahnısını oxuyub. Və bu mahnı tez bir zamanda məşhurlaşır və Elzə İbrahimovanın yaradıcılığında artıq çox parlaq, çox zəngin mahnı dövrü başlayır. Bir-birindən gözəl müğənnilər, tanınmış müğənnilər onun yaradıcılığına müraciət edirlər. Rəşid Beybutov bir dəfə onun konsertində iştirak edəndən sonra özü Elzə xanıma müraciət edir və xahiş edir ki, o da onun mahnılarına müraciət etsin və beləliklə Elzə xanımın ən gözəl mahnılarından biri olan və indi də, məhəllə gər həmişə bu mahnı çox aktual olacaq, daim bizim ürəyimizi bu vətənpərvərlik hissi ilə dolduracaq, Ey Vətən mahnısı Rəşid Beybutovun ən sevə-sevə oxuduğu mahnılardan biri olur və hətta demək olar ki, onun yaradıcılığının hətta vizit vərəqənə çevrilir. Yəqin ki, xatırlayırsınız, vaxtilə belə bir dan ulduzu ansamblində, Gülara xanım Əliyevanın rəhbərliyidir bu ansamblində də Elzə xanım, çox səmərəli işləyib, Gülara xanımla uzun müddət olar, dost olublar və bunun nəticəsində də doğrudan da dillər əzbəri olan mahnılar yaranır. Onun bir neçə operası da vardır. Elzə xanım mahnılarda olduğu kimi də çox məzmunlu, samballı mövzulara müraciət edib, o Hüseyin Cavidin əsəri əsasında, Afət piyesi əsasında opera yazmışdır. Onun ikinci operası Yanan Beşiklər adlanır və o da burada iştirak edən şair Ramiz Heydərin sözlərindədir. Və mən bilirəm ki, bəstəkarın ən böyük arzusu bu əsərləri səhnədə görməkdir. Əlbəttə, biz çox istəyərdik ki, doğrudan da bu əsərlər səhnəyə qoyulsun və bəstəkar da öz əsərlərinin, öz zəhmətinin bəhrəsini görsün. Və ona ən başlıcası can sağlığı və yeni-yeni uğurlar arzulayıram.
Эльза ханым, siz doğrudan da Azərbaycan xalqının sevimlisisiniz. Çox sevdiyi sənətkarsınız. Sizin mahnılarınız doğrudan da dillər əzbəridir. Və siz öz mahnılarınızı Tofiq Quliyev dövründə, Rauf Qaciyev dövründə yaratmışsınız. Və çox gözəl mahnılar yaratmışsınız ki, çox gözəl bir rəqabət yaratmışsınız bu mahnılar arasında. Sevindirici haldır ki, bizim karifelerimizlə bir yerdə Rəşid Beybutov, Şövkət Ələkbərova, Flora Kərimova kimi karifelerlə bərabər bizim gənc, bugünkü nəsil ifaçılar sizin mahnılarınıza müraciət edirlər və çox gözəl yeni çalarlar ona qatırlar. Elza xanım, bugün biz sizə yeni uğurlar arzu edirik, yeni mahnılar, yeni melodiyalar ki, siz onları çox gözəl bir zəngin dünya yaratmışsınız, melodiyalar dünyası. Sizin mahnılarınız həmişə təkrar olunmaz melodiyalar
bize bəxş edir. Və sizə yeni melodiyalar, can sağlığı, uzun ömür arzu